بسم الله الرحمن الرحيم والشمس وضحاها والقمر إذا تلاها والنهار إذا جلاها والليل إذا يغشاها والسماء والأرض وما طحاها ونفس وما سواها فألهمها فجورها قد أفلح من زكاها وقد خاب من دساها كذبت ثمود بطغواها إذ انبعث أشقاها فقال لهم رسول الله ناقة الله وسقياها فكذبوا فعقروها فدمدم عليهم ربهم بذنبهم فسواها فقال لهم رسول الله ناقة الله وسقياها فكذبوه فعقروها فدمدم عليهم ربهم بذنبهم فسواها ولا يخاف عقباها بسم الله الرحمن إِنَّا أَعْطَيْنَاكَ الْكَوْثَرَ.
صلِّ لربك وانحر. إن شانئك هو الأبتر. صدق الله العلي. اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار، على رسول الله بسم الله الرحمن الرحيم. ما كان محمد أبا أحد من رجالكم ولكن رسول الله وخاتم النبيين، وكان الله بكل شيء عليما. إن الله وملائكته يصلون على النبي، يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما. صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. Dini İslamın kuvvetlenmesi, din düşmanlarının məhvinə abud olmalarına salavat seçirdik. Allahumma salli ala Muhammed. İltiması dua edenler, müşkülleri olan, hacetleri olan, bilxüsus mənzuri niyyətdə olanların acil şifa tahmalarına salavat seçirik. Allahumma salli ala Məriz və mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimizin acil şifa tahmalarına salavat seçirik. Allahumma salli ala Muhammed və ali Muhammed. Zamanə imamı ağamız İmam-ı Zaman əleyhissalamın zuhurunun təcilinə salavat seçirik. Allahumma salli ala Muhammed. Din uğrunda, vətən uğrunda Kərbəla şəhidləri başda olmaqla Qarabağımızın azadlığı uğrunda istər 1-ci Qarabağ döyüşləri zamanı, istər Tovuz hadisələrində, Afril döyüşlərində və 44 günlük zəfərimizdə, qələbəmizdə canlarını din uğrunda, vətən uğrunda, xalq, millət uğrunda fəda vermiş şəhidlərimizi salavatla yad edək. Allahumma salli ala Muhammed. Bu məclislərin bizdən ali dərəcədə qəbul olması və xüsusilə ömrümüzün axırıncı məclisləri Muharrəmi olmasın deyə bir Muhammedi salavat seçirlər. Allahumma salli ala Muhammed. أعوذ بالله من الشيطان اللعين الرجيم. بسم الله الرحمن الرحيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. قال الحكيم في محكم كتابه الكريم. أعوذ بالله من الشيطان اللعين الرجيم. إنا خلقنا الإنسان في أحسن تقويم.
لقد خلقنا الإنسان في أحسن تقويم. صدق الله العلي العظيم. Allah'ın salamı olsun siz, aziz, değerli, mühterem, böylerime, azizlerime, seyyidlerime, aramızda olan ilmehli kardeşlerime, ümumen sesimizi eşiden, dinleyen analarıma, bazılarıma. Allah'tan dileyek, Allah bu matemi, azadarlığı bizden riyasız ve ihlasla kabul etsin inşallah. Ve uca Rabbimiz daima bizi İmam Hüseyin Aleyhisselam'ı ve Yar-ı Ensar'ının bu hakla batıl savaşında hakkı müdafiye eden kişilerden karar versin inşallah. Ölerki gün edek bizi bir göz kırpımı belə Kur'an-ı Kerim'den Menhec-i Ehl-i Beyt Aleyhisselam'lardan ayrı salmasın. Biz ənənəvi olarak Mühərrəm ayının ilə ilk gecəsindən söhbətimizə başlamazdan öncə imam və onun ailəsini, balalarını salamlayıb sonra başlayırıq. Çünki ola bilər biz verdiyimiz salamın cavabını biz eşitməyək, günahlarımız mane olar. Amma belə deyir ki, biz salam verək, onlar almasın. Çünki salam vermək müstəhəbdirsə, almaq, cavab vermək vacibdirsə, İmam əleyhissalamlar buna Qur'anın hökmünə əməl edir. Ona görə bu salamı Əs-salamu aləl Hüseyn və alə Ali ibn-ül Hüseyn və alə Əvlad-ül Hüseyn və alə Əshab-ül Hüseyn. Salam olsun susuz şəhid olan ağama. Salam olsun İmam Hüseyn'in oğlu Ali, İmam Zeynül Abidinə, salam olsun İmamın balalarına, susuz şəhid olan, su kənarında susuz can verən, qətlə yetirilən balalarına və salam olsun İmamın sahabələrinə. O sahabələr ki, əlləzina bəzəlu məhəcəhum dunəl Hüseyn aleyhissalam. Nələri var idisə, İmam Hüseyn aleyhissalama qurban verdilər. Hətta o körpə balalarını belə, təkcə imam özü yox ha, mən söhbətim mövzum ayrıdır, amma bu hissəsinə Aşuranın günü idi, İmam əleyhissalam bir çox təəccüblü bir səhnə gördü. Səhabələrindən biri ata şəhadətə yetişmişdi, bir balaca oğlu yetim qalmışdı, körpə balası. Deyir, həzrətin ta yaru ənsarı ki şəhadətə yetişmişdi, gördü bir körpə oğlan uşağı, belinə qılınc vurublar, amma yerlə sürünür. Bir səhnəni bir təsəvvür elə də, bax imama bax, qövümdən üzbə üz qalmasına bax. İmam əleyhissalam ravi deyir, yaxınlaşır o uşağa, atası şəhid olduğundan nəvaziş eləyir. Deyir ki, sən qayıt xeymələrə, anan razı olmaz. O körpə balanın dilindən tarix yazarlar yazır, imama buyurur ki, anam özü qılıncı belimə vurub ki, sən də ged imamı difa elə. Yəni, bu səhnə bəşəriyyətin faciəvi səhnəsidir. Ona görə biz bu səhabələri, İmam Hüseyin əleyhissalam buyurdu ki, mən öz səhabəmdən üstün bir səhabə, vəfalı, əhdə vəfa edən bir dost səhabə görmürəm. Ona görə birlikdə inşallah imamı və onun balalarını, səhabəsini salamlayaq və söhbətimizə başlayaq. Əs-səlamu aləl-Hüseyn və alə Mən Hüseynəm, kim mənə sari götürsə bir qədəm,
min qadem gellem yakın ümidvar olsun mənə. Paç əzadarım ya zəvvarım ölsə qorxmasın. Qəbrinin əvvəl şəbində intizar olsun mənə. Allah o günü hər birimizə nəsib eləsin inşallah. Mən Hüseynəm, kim mənə sarı götürsə bir qədəm. Kimisi bura neyinki bir qədəm, yüz qədəmdən artıq evindən yorğun halda da olsa, bəzi dostlar, qardaşlar, işdən deyir, icazə almışam, biraz tez çıxam, 1-2 saat gələn ağamın məclisində iştirak eləyər. Dükanı biraz gec bağlayardı. Amma imamın məclisinə gəlsin, çatsın deyə dükanı biraz ertə tez bağlayıb ki, gəlsin imamın məclisində iştirak eləsin. Mən Hüseynəm, kim mənə sarı götürsə bir qədəm, min qədəm gəlləm yəqin ümmidvar olsun mənə. Pak əzadarım ya züvvarım ölsə qorxmasın. Allah hər birimizə İmam Hüseyn əleyhissalamın qəbrinə zəvvar olmağı nəsib eləsin. Amin. İndi burada əksəriyyəti zəvvardır, amma bəzən görsən eləsi maddi baxımdan, eləsi müəyyən fizioloji baxımdan səhhəti ilə bağlı ziyarətə gedə bilməyibsə, narahat olmasın. Bu əyləşdiyin yer, məkan müqəddəsdir. Allah evidir. İmam Hüseyn əleyhissalamın zəvvarına və onun həqiqi əzadarına qiyamət günü imtiyaz verilər. Hədislərdə var, hatifdən səda gələr, xuz biyədi mən əhbəbtə ilik və ədxilil cənnə. İstədiyin, sevdiyin bir insanın əlindən yapış, onu behişdə daxil et. Bəzi hədislərdə var, imamın zəvvarına, onun həqiqi əzadarına. Sən ki gəlməsən bura əzadar, imamın əzasını saxlayasan, 70 nəfərə yaxın behişdə daxil etmə imkanı. Bu məqam həqiqətdə insan düşünəndə necə bir ali məqamdır. Bu məclislərin həqiqətən mənəviyyatı və feyzi var. İn Hüseyn kist, həmi divani ust. İn çeşəm ist, həmi pərvani ust. Bu Hüseyn necə bir kəsdir ki, hamı onun dəlisinə, divanəsinə çevrilir. Nə cavan bilir, nə qoza bilir, nə sağlam bilir, nə xəstə, nə uşaq, nə yaşlı, nə qadın, nə kişi. İn Hüseyn kist, həmi divani ust, in çeşəm ist. Bu necə şamdır ki, hamı onun pərvanəsidir. Pərvanə kəpənəyə deyərlər də, görərsən, kəpənək o qədər fırlanar, fırlanar, axırda özünü qurban verər. Odur ki, bu eşq-i Hüseyn ibn Əli bizi cəm eləyib bir yerə, cazibə yaradı. Ona görə İmam Hüseyn əleyhissalamın biz bugün o balalarının qaranlıq gecədə yol gedmələrindən danışacaq. İnşallah ki, əziz qardaşım da o səhnələrə toxunar. İmam Hüseyn əleyhissalamın bildiyimiz kimi çox ağır səhnələr idi, əzizlər. Təsəvvür elə bir bacı üçün, övladlar üçün nə qədər ağır olar. Aramızda övladı olmayan varsa Allah oğul qız fərq eləməz bu gecələrin ehtiramını onlara gözəl pay verməklə sevindirsin. Amin. Oğul ola, qız ola fərq eləməz, amma qız uşağı çox həssas olur. Hamının evində, xüsusilə o 4-5 yaşında ki, onun ən şirin vaxtı olar. Atanın təsəvvür elə barmağına bir nəsə dəyəndə, toxunanda o balaca uşaq o quş tək elə çırpınır, dönür, öpür, ata incimədi, narahat olmadı. Təkrar-təkrar soruşur, ata incimədi, narahatçılığın yox. Təsəvvür elə bir qız uşağının gözü qabağında atanın barmağına bir tikan batanda narahat olursa, nə qədər ağır olar. 3-4 yaşında körpə balaların gözü qabağında atanın başı nizədə qabağda gedir, balaları da zəncirlə vurublar, çəkirlər, biraz
narahat olanda da qəmçi ilə, şallaq ilə vuralar. Bir səhnəni təsəvvür elə nə qədər ağır səhnə ola. Atanın başı nizədə, qardaşın başı nizədə, əmilərin başı nizədə. Axı, ürək dözərmi bu faciəyə? Ona görə əsrlərdir bu unudulmur, qiyamətə qədər də bu səhnələr unudulmayacaq. Ona görə İmam Hüseyn əleyhissalamın məclislərinin bərəkəti var, əzizlər. Mən neçə nəfər bu məhərrəmlik bu 12-13 gün ərzində namaza gələnlərin şahidi oldum. Tövbə eləyib qaydanların söylədilər aramızda xidmət edən əzizlərimizdən, xanımlardan bu neçə günün cazibəsində hicaba keçənlər, namaza başlayanlar İmam Hüseyn əleyhissalamın məclisinin bərəkətidir. Elə bir xüsusi inayət verər, xidmət eləyərsən, mükafatlandırar sənin qəlbi imanla, imana bürüyər büsbütün vücudu. Ona görə biz bu məclislərin gərək qədrin bilək. Zahida, hükmə məni aya yazılmış kəfənə. Adətən görürsən insanlar, dua yazılmış ayət-i şərifi olan kəfənlərə Kərbəladan xüsusi dualar üzərində olan kəfənlər gətizdirirlər. Zahida, bükmə məni ayə yazılmış kəfənə, neyləsin ayə günahı ilə bürünmüş bədənə. Əgər mənim bədənim içi çölə əgər günahlandısa, onu ayə yazılmış kəfənə bürüsün nə dərdi? Zahida, bükmə məni ayə yazılmış kəfənə, neyləsin ayə günahı ilə bürünmüş bədənə. Başıma bağla Hüseyn qarəsini bəsdi mənə. Allah rəhmət eləsin, böyük alimlərimizdən, ustadlardan, mərci təqlidlərdən Ayətullah Şeyx Cavad Təbrizağoğlu, Təbrizdə azərbaycanlı, o İmam Hüseyn əleyhissalamın məclisinə çox diqqət himmət göstərərmiş. Deyir, bir dəsmalı var imiş, ta tələbəli illərindən ağlayanda imamın adi vaxtlarda ayrı dəsmaldan istifadə eləyərmiş. Amma bir xüsusi dəsmalı var imiş ki, məhz imamın məclisində, Əhl-i Beyt əleyhimüsselamın rövzə məclisində o dəsmaldan istifadə edərmiş. Deyir, ağır hallarında o vəsiyyət edir ki, məni qəbrə qoyanda bu dəsmalı da mənimlə dəfin eləyəsiz. Bu şahiddir bu dəsmal ki, mən İmam Hüseynin məclisində ağlayıb göz yaşımı bu dəsmala silmişəm. Deyərdi ki, bu qədər tələbələr, əsərlərim var, tələbələrim, kitablarım var. Mən onlardan çox imamın məclisindəki əzadarlığımadır ümidim. Mənim ümidim onlaradır. Ona görə bu məclislərin əzizlər, gərək qədrin bilək. Başıma bağla Hüseyn qarəsini bəsdir mənə. Var ümidim ağa əvvəl gecə imdada gələ, oğlunun xatirinə Həzrəti Zəhra da gələ. Əgər İmam Hüseyn əleyhissalamın adı bir yerdə çəkilə, bir oğlun söhbəti ola, ananın da ruhu orada nazir olar. O zaman ki, düşəcək qan ürəkin vahimiyə, bir gün olacaq əzizlər, bu ölüm səni bütün sevdiklərindən ayıracaq. O ki, ayrıla bilmirsən dünyadan, ayrıla bilmirsən maldan, sərvətdən, oğuldan, uşaqdan, ailədən, bir gün ölüm bunların hamısından səni ayıracaq. Qəbrəstanlıq ən böyük ibrətdir. Baxırsan, adətən qohumu-qohumun yanında, oğlu atanın, atanın, ananın bir yerdə gedəndə ziyarət eləyəsən deyə, gör necə şəhərdir, hamı bir-birini tanıyır, hamı bir-biri ilə qonşudur, amma nə gəl gedəni var, nə dindirəni, nə söhbət edəni var. Şəhərdir, necə insana ibrət dolu bir məsəldir. O zaman ki, düşəcək qan ürəkin vahimiyə, var ümidim Şəhi Ətşanə xanım Fatimiyə, o çətin vəxtə mənim xahişimə yox deməyə, Fatimə süfrəsinin aldı qəzasını yemişəm, onun ehsanlarında suyundan, xörəyindən yemişəm,
neçə il bəzmə əzasında Hüseyin vay demişəm. Muhammed ve Ali Muhammed'e selavat seçirdi. Allahümme selam Muhammed, Ali Muhammed. Biraz xülasa söhbət eləyəcəm ki, inşallah qardaşım bu zikr-i müsibət hissəsində bizə feyiz verə. Bunlar müqəddimə idi. Əhl-i Beyt əleyhimussalamların ən çətin günləri əzizlər. Bu Şama gedən yolda ən çətin vaxtları bu yollarda olub. Hətta əsrlər Şamdan, indiki Suriyadan Mədiniyə qayıdanda dövrün zamanın imamı İmam-ı Zeynül Abidin ağadan soruşdular ki, ağa, sizin üçün ən çətin hara oldu? Biz eşitdiyimizə məlumata görə deyərdik Kərbəla. Amma İmam əleyhissalam oranı demədi. Üç dəfə Əşşam, Əşşam, Əşşam. Dedi, bizim üçün ən çətin bu Şamın yolu, Şam səfəri oldu. Həzrət buyurur, bizi bir-birimizə o qədər yaxın zəncirləmişdilər. Birimiz yıxılandı, o birimiz də yıxılardıq. Təsəvvür elə, imamın boynu düşün, onun qandalı qolunda, ayağında, boynunda, indi o hündürlük məsafi ilə o ortada 3-4 yaşlı balalar olsa, o zəncir onların arasına düşər. Necə hala qalır? Deyir, yorulanda, birimiz yıxılmaq istəyəndə müqavimətimizi, müvazibətimizi toparlayırdıq. Bizə görə başqa o balalar da yıxılmasın. İmam 3 dəfə buyurdu, Əşşam, Əşşam, Əşşam. İmam üçün o qədər ağır idi. 40 il sərasər keçən xütbəmizdə dedi, imam suya baxıb ağlayardı. Hətta deyir, imam Mədiniyə qayıdandan sonra, o qəssablar bilir, aramızda əziz qardaşlarım da var, bir neçə nəfər ki, aramızda da elə onların işi qəssablıqdır. Bizim şəriətə, hökmümüzə əsasən, heyvanı kəsməzdən öncə ona su verərlər, su içirdərlər. Bu bizim şəriətimizdə var, son anda su verib kəsərlər. Deyir, bir qəssab hazırlaşıb bir dəvəni, qoyunu, qoçu, heyvanı kəsmək istəyəndə İmam əleyhissalam çox ağır səhnədə ha, gələrdi o qəssabın yanına, deyərdi ki, bu heyvana su vermisən, deyərdi, yəbnə Rəsulillah, əlhamdülillah, biz müsəlmanıq, heç olar ki, bir heyvanı kəsəsən, onu kəsməzdən qabaq ona su verməyəsən, imam ağlayardı, deyərdi, amma bu ümmət mənim atamın başını kəsəndə heç ona su vermədi, atamın başını susuz kəsdi. Bu ümmət Qundaq Əli Əsqər qardaşımı su istədi, atam su kənarında susuz boğazını kəsdilər, qurban təki. İmam üçün çox ağır idi. Ona görə bu gecə sizə imamın o ecazlı, o kəsik başı ilə bağlı baş vermiş bir rahibin kilsədə başına gələn hadisəni danışacağım. Çox xülasə, amma ibrətamizdir. Tarix yazarlar yazır, Məlun İbn-i Ziyad göstəriş vermişdi ki, diyar bə diyar imamın və yaru ənsarının başını nizədə şəhərləri gəzdirsinlər, dolandırsınlar, ta xəlifəyə qarşı çıxmasınlar. Çıxmaq istəyənlərin aqibəti belə olar deyə səhnə tamaşası göstərirdilər. Deyir, Qinnisirin adlı Hələblə Həmus arasında bir yerdir, bir kilsə, bir məntəqədir. Orada bir kilsə var imiş. Bu əsirləri gətirib həmin yerdən keçəndə bu İbn-i Ziyadın məmurları orada dayanırlar. Dayananda bir rahib kənardan bu kəsik başlara baxır və bunların kim olduğunu soruşur. Orada bunlar Peyğəmbərin üzünə ağ olanlar, İslama qarşı çıxanlar deyə təqdim olunur. Amma sanki bu rahib Hatifdən bir səda ona ilham olur. İmam Hüseyn əleyhissalamın o kəsik başı bunun diqqətini çəkir və gəlir o əskərlərə bir qədər pul verir, imamın o kəsik başını gətirir kilsiyə.
Dedi kurbanın olum, ay yaralı baş, kimsən? Boyanıb başdan axan qanı və göz, qaş, kimsən? Gətirir imamın o alnından axan qanı silir, gözündən axan qanı silir, başla sanki danışır. Dedi qurbanın olum, ay yaralı baş, kimsən? Boyanıb başdan axan qanı və göz, qaş, başından axan qandan gözündə, qaşında alqan içərisindədir. Annuva hansı günah üstə dəqib daş? De görüm kimsən? Niyə sənin başına daş vurublar? Niyə sənin başını kəsiblər? O deyir, imamın o ecazlı, o kəsik başından səda gəldi. Mehmansan, bu deyir rahib imama ki, mehmansan bu kəlisada vəfa pərvərüvəm. Mən sənin gətirmişəm bura, sənə qulluq eləyəm. Mənə də görüm, sən kimsən? Nagahan qanlı dodaqlar vurulub bir-birinə. Açdı kipriklərini, baxdı o qoca nökərinə. Dedi, adın yazılıb Fatümənin dəftərinə. İmamın o dodağından belə bir səslər səsləndi ki, dedi ki, mən Hüseynəm, ən əbn-i Ali yenil Murtaza, ən əbn-i Fatimətü Zəhra, ən əl-məqtul bi Kərbəla, ən əl-məzlum, ən əl-açan. Mənəm Peyğəmbərin balası, mənəm Zəhranın oğlu, mənəm Kərbəlada susuz məzlumcasına başı kəsilən imam. Deyir, bu rahib də Peyğəmbər və onun əhl-i beytini tanıyırdı. İmamın bu kəlamlarını eşidəndə ucadan dedi, Əşhədu ən lə iləhə illallah və əşhədu ənnə Muhammədən Rəsulullah. İmamın kəlamlarını nəqli alıblar, qeydə alıblar, ruz-i məhşərdə bu xidmətləri cübran eylərəm, o yaman gündə gəlib dərdü və dərman eylərəm. İmam buyurur ki, xidmətim muridi mənzurimdir, ey pir hərəm, ey bu hərəmin, bu kilsənin xidmətçisi qoca axsaqqalı, yazılıb hökm-i şəfaət sənə, məsulü mənəm. Sən ki belə mənə hörmət elədin, bu kəsik başı gətirdin bura, sənə qiyamətdə bu əməlin qarşılığında şəfaət eylərəm. Vəli mehmanı və İsa'ya görə eylə kərəm. Səndən bir xahişim var. Həzrəti İsa'ya xatir, qoyma çöldə qalalar qəmzədə ulduzlarımı, mümkün olsa kilisaya gətir o çöldə qalan qızlarımı. Mən gəlmişəm, amma o yollar ərbəyinə gedənlər bilirlər. O hazırlaşanlar inşallah gedib görərlər. O yerlər bir yerlərdir ki, günüzləri bərk isti olar, gecələri bərk soyuq olar. O balaca 4 yaşlı bala Rüqəyyənin dilindəndir ki, günüzlər istidə gedərdilər, gecələr də soyuqda, deyərdi ki, əmmə Zeynəb, bibi Zeynəb, bura necə yerdir, günüzləri istidə nə ziyyət çəkirik, gecəsi də soyuqundan. Dedib, İsa'ya xatir eylə kərəm, o çöldə qalan qızlarıma eylə hörmət. Odur ki, əzizlər, İmam Hüseyn əleyhissalamın çox ağır səhnələri idi. O an idi ki, bir anda Zəcr-i Zalim adında bir an idi görürlər, imamın o kəsik başı, son sözümdür deyəm, sözümü bitirəm, o nizədən enir yerə, hərəkət eləmir. Qafilə dayanır, gəzabələr dayanır, nə qədər güc vururlar, bir nəfər Zəcr-i Zalim, o qəvi, güclü birisi deyir, mən qaldıraram. Nə qədər edirlər, imamın o kəsik başını qaldıra bilmirlər. Deyirlər, dövrün zamanı imamı, imamı Zeynül Abidin ağadan soruşun. Gəlirlər xanım Zeynəbdən soruşanda deyir ki, qardaşımın yadigarı imamdan soruşun. İmamdan soruşanda imam ağlayır. Deyir, ola bilsin, bizim qafilədən dalda qalan var, əsirlərdən geridə qalan var. Baxırlar, o balaca Rüqəyyə qafilədən geri qalıb deyə, gəlir o Zəcr-i Zalim ki, xanıma incidə, o anda bir səhnə var.
deyir vurma. Əgər əmim Əbbas sağ olsaydı, sən mənə əl qaldıra bilməzdin. Qardaşım Əli Əkbər sağ olsaydı, məni vura bilməzdin. Gəlir o kəsik baş, atanın başı kənarında, onu alır qucağına. Deyir, atacan, məni qoyub hara gedirsən deyə. Allah'a and verək, bu ağlayan gözləri qiyamətin günündə ağlatmasın inşallah. Anam vəsiyyətidi, rəxti eşqi, yəni eşq libasın. Rəxti eşqi soymayasan bala, məndil açandan demişəm ya Hüseyn, ayağı tutandan demişəm ya Hüseyn, ay Hüseyn yasına gələnlər. Anamız əlimizdən tutub bizi imam məclislərinə gətirib. Yana yana ağlayıb biz də ağlamışıq, sinə vurmuşuq.